Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Milli Konservatoriyasının dosenti əməkdar müəllim Tarzən Yusif Vəliyev vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə millət vəkili Gənirə Paşayeva Facebook'da məlumat verib. Xəstəxanaya yerləşdirilən əməkdar artist Zöhrə Abdullayevanın vəziyyəti ağırlaşıb. Bir az xəbər verir ki, bu haqda sosial şəbəkədə aparıcı Hacı Nuran məlumat verib. Zöhrə Abdullayevanı səhhəti ilə əlaqədar xəstəxanaya yerləşdirilmişdi. Bu dəqiqə onun hamının duasına ehtiyacı var. Çünki tibbin aciz qaldığı məqamlarda insan ümidini Allaha bağlayır. Mən də bu dəqiqə onun üçün hamının dua etməsini istəyirəm. Çünki Zöhrə anamın bu dəqiqələrdə ancaq duaya ehtiyacı var. Yastığın yüngül olsun, əziz insan. Tanrı sənə qıymasın.